Kadr təyinatlarının qara qəpikliyi olduğunu sübut edən başqa bir argumenti də Sosial Dambadurum Naziri Sahil Babayev verib. Nazir belə deyib ki, əgər biz bunu bütün uşaqlara şamil etsək, yəni söhbət uşaq pulundan gedir, bu gün ölkədə 18 yaşına çatmamış 2 milyon 700 min uşaq var, hələ tutaq ki, ən aşağısı onlara 100 manat vəsait ödənilsə, bu 3,3 milyard manat pul edir. Uşaq pulu kimi proqramlar bir illik, iki illik proqramlar deyil, ən azı 5 illik, 10 illik proqramlardır. Bunun üçün ümumilikdə 18-35 milyard vəsait xərclənməlidir. Əlbəttə, burada Nazir Sahil Babayev xeyli şişirtmələrə də yol verib. Bu sitat ki, mən gətirdim, nazirin bir neçə mətləbdən xəbərsiz olduğunu, bir neçə mətləbi də anlamadığını və ya anlamaq istəmədiyini göstərir. Birincisi budur ki, uşaq pulu 10-15 illik yox, elə həmişəlik olmalıdır. İndi dünyanın ən güclü sosial müdafiə sisteminə malik olan dövlətləri də uşaq pulunun verilməsinə keçici kampaniya kimi, hətta 10-15 illik kampaniya kimi baxmırlar. Bu siyasətin fəlsəfəsi budur ki, dövlət insan yetişdirilməsi prosesində əhəmiyyətli rol alır və bu rolu saxlayır. Nazirin bu prioritetlərdən xəbəri yoxdur. Nazir haqlı olaraq deyir ki, ildə 3,3 milyard manat lazım ola bilər. Bu, təqribən haqlı olsa belə 1 milyard 700 milyon dollar eləyir. Azərbaycanda bir il ərzində 10 milyard dollara qədər vəsaiti korrupsiya yolu ilə müxtəlif dövlət məmurları, başda da əlbəttə şəxsən hörmətli prezident İlham Əliyev olmaqla uğurluyur, bir qədər diplomatik etiqa ilə desək çırpışdırır. Yəni, dövlət məmurları uğurlamasalar, uşaq pulunu rahatça vermək olar və dövlət də bundan qətiyyən çətinlik çəkməz. O qədər də iri olmasa da uşaq pulu üçün bir xırdaca qaynağı da deyimmi? Həmin bu əmək və əhalinin sosial deqradasiya naziri Sahil Babayev bilirsinizmi harada yaşayır? Paşa Holdingin tikdiyi və icarəyə verdiyi Port Baku yaşayış kompleksindəki mənzillərin birində və ayına da 10 min dollar kirayə pulu verir. İldə 120 min dollar sadəcə bir nazirin mənzil kirayə haqqıdır. Bəs nazirin mənzili yoxdurmu? Əlbəttə var. Həm də bir neçə yerdə mənzilləri, bağ evləri, villaları, daha o biri raskoş elementlərini demirəm. Baxış fərqlidir. Baxış eləcə bu rakursdadır ki, bizə olar, başqa heç kimə olmaz. Baxış belədir ki, biz seçilmişlərik, Tanrının seçdikləriyik, o birləri isə Tanrı bizə nökər kimi yaradıb. Onlar azından ölsələr də zərəri yoxdur, çünki çoxdular, nə qədər qırılsalar da xidmətimizdə dayanacaq qədər sayıları var. Ona görə də İlham Əliyevin özü və bütün